Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərində satışa çıxmış yeni bir 2 mərtəbəli 4 otaqlı həyət evi təqdim edirik. Tam təmirli, kupçalı, suyu, qazı, işığı, kanalizasiyası olan bir həyət evidir. Çox gözəl bir qiymətə satışa çıxıb, münasib qiymətə. Gördüyünüz belə bir həyəti var. Darvazası, həyətə tamir döşənib, ev yerdən 1 metr kürsülü tikilib, 5 daş kürsülüdür. Ev haqqında sizə ətraflı məlumat verim. Birinci mərtəbənin dəhlizi, girişi görürsünüz. İkinci mərtəbəyə qalxan pləkan. Birinci mərtəbədə belə bir geniş qonaq otağımız var. Ümumi sahə 130 kvadratdır, tikilisi kombi xəttləri çəkilib, qoşadaş evdir. Döşəməsi taxtada laklanıb. Belə bir alt qapılardır, görürsünüz. Divarlar dekora böyle işlənib. Qonaq otağı genişdir. Burada belə bir mətbəximiz yerləşir. Birinci mərtəbənin sanitar qovşağı, tam mülkiyyət kupçalı həyət evidir. İkinci mərtəbəyə qalxan pləkan altında kardofka üçün yer saxlanılıb. Qalxaq ikinci mərtəbə haqqında sizə məlumat verim. İkinci mərtəbənin dəhlizini görürsünüz. Belə bir dəhlizi var. Üç otaq, bir sanitar qovşağı ikinci mərtəbədə yerləşir. Ümumi 4 otaq, bir mətbəx, 2 sanitar qovşağına ibarətdir. Hər mərtəbəsində sanitar qovşağı var, yataq otağı. Burada belə bir uşaq otağımız var. Hazır ki, yaşa mənzildir. İkinci mərtəbənin sanitar qovşağı, kafir mətlaxı vurulub, hazır vəziyyətdə. Və digər bir yataq otağımız buradadır. Buradan isə balkona çıxışdır, öz həyətinə baxır. Belə bir balkonu var. Qiyməti 54 min manatdır. Bütün kamerallar var, su, qaz, ışıq, kanalizasiya var, kupça var. Xırdalan şəhəri 8 saylı məktəbin yaxınlığında yerləşir. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Satışa çıxan yeni evləri izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Bugünə bu qədər, sağ olun.